Xəbər verdiyimiz kimi, dünən Ağsu rayonunun Gəgəli kəndinin şimal-qərb tərəfində Elyeri adlanan dağlıq ərazinin yaxınlığında yanğın baş verib. Hadisə ötən gün saat 10:30 radələrində Kölkosluq ərazidə başlayıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin Ağsu, Şamaxı və İsmayıllı yanğından mühafizə hissəsindən 5 yanğın söndürən maşın və xeyli canlı qüvvə cəlb olunub. Gəgəli kəndi tərəfdə başlayan yanğının yanğın söndürənlər və kəndi əhalisinin köməkliyi ilə söndürülməsinə nail olunub. Lakin yanğın Şamaxı rayonu istiqamətinə keçib. Hazırda həmin ərazidə yanğın söndürmə işləri davam edir.